Yok, belli olmaz. Ne olur olsun ben Meryem Hanım'la görüşmeliyim. Danışmalıyım, sohbet etmeliyim, üzül istemeliyim. Ondan barışmalıyım. Yok, olsun darıkına bakı. Bak neçe baktı ki onunla görüşmüyorum. Bileğim bile tup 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 dönür ki. Belki onun bir güzel mahnısı var. Öyle o mahnının sedaları altında ondan sohbet edeyim. Dayan. Nasıl mahnıydı? Darıkmışam senin için. Güzel mahnıydı. Çok güzel mahnıydı. Nam da la la la. La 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 la. Bu mahnı evladı. Öyle bu mahnının sedaları altında onunla salamlaşacağım, görüşeceğim, diyeceğim. Meryem Hanım, bağışla beni. Hiç günahımdan ben bir de güzelliği elemeyeceğim. Ne vakit geleceği? Ne vakit? Oh! Gelir. Gizlenirim. Gizlenirim beni görmesin. Sürpriz. Selam. Hoş gördük sizi. Zaman Oşağı'nın sevimli izleyicileri. Sizin için çok darıkmıştım. Necəsiz, ne var, ne yok. Zelzele sensin. Başlandı, yine başlandı. Dedim belki. Salam Meryem Hanım. Meryem Hanım, güzeller güzeli, uzun saçlım, güler gözlüm, nazlı meleğim, benim güzeller güzelim Meryem Hanım. Bağışlayın beni, keçin günahımla, öpmeştirem sizi. Can gel can, ben böyle darıkmıştım senin için. Oy papağım çıkar. Ne papağdı? Papağdı da günden konduram. Korek. Yok ya, bu ne? Onun... Bu ne plaf giydi, şort çıktı, bu ne giyimdi, bu ne yay giyimidi böyle? Ne giyimdi? Ha, kış diye. Denizden çıkıp gelmişim, denizden. Kış diye. Gel bir de. Ne kıştı? O musiki var, o da benim musikimdi ki. Yani darıkmışam senin için. Yok, görüşme isteyirem adlanır o musiki. Ben adını değişmişim. Adını değiştim. Eksklüzyum olarak değiştim adını. Ne yakışı ki gelmişsin böyle. Ne yakışı ki gelmişsin. Darıkmışam ama. Ben karara geldim ki bundan sonra özümü çok yakışa yaparacağım. Medeni. Aristokrat. Oğlan kimi? Aristokrat kimi yaparacağım? Yakışı. Beni. Onda eleyse ben de söz veririm ki çalışacağım ki seni bazı anlarda başa düşüm. Her sözüme əsəbləşməyim. Ben hiç aslında senden küsməmişdim de. Özü de ki zəlzəliyə baxanda sənə min şükür. Bəli. Zeyzelə pisdi, mən yaxşıyam. Ay yox, sən başqa aləmsən. Amma bir şey fikirləşim. Zəhmət olmasa o musiqini saxla da. Niyə? Qoy getsin fonda. Romantika olacaq. Amma bir şey deyim sənə. Meryem Hanım'la Velvelənin görüşü çox romantik keçdi. Velvelə, bir şey deyim sənə. Bəzi məqamlar olurdu ki, biz bir-birimizi anlamırdıq, düzdür? Bəli. Ay sağ ol. Mən sənin nələrsə başa salmaq istəyirdim, sən onu başa düşmürdün. Mən bugün bura elə bir qonağı çağırmışam ki, özü görürüm uzaqdan da gəlir, indi onu çağıracağım. Ya. Bəli. Kimdi? O qoy gəlsin. Əslində bu çox dəyərli bir insandır, çox hörmətli bir insandır. Sən də o insanı bilirəm, əminəm ki, sevəcəksən. Doğrudan. Onu da qoy. Yüzgə baxım, yüzgə. Babamı da qoyum. Gəlin. Sevda xanım, gəlin. Tanımırıyım, aşımızı tanımırıyım. Buradayıq, aha, gəlin. Oy, gözəllər gözəli. Deyən bir görə. Sevda xanım, hoş gəlmişsiniz. Sefa getirmişsiniz. Sevda xanım, biraz yaxın eyləşin, mənə yaxın eyləşin. Ne gözəl görsənirsiniz, Sevda xanım? Necə? Ne gözəl görsənirsiniz. Həmişə gözəl olmaq lazım. Ay Allah, elə bir 18 yaşı var. Gəlin, belə eləyək. Birinci Sevda xanımı. İzləyicilərimizə də tanıttırın, onu tanıyanlar. Onlar onu tanımayacaqlar, çünki eynəni çıxartmayın. Çıxartdı. Sevda xanım Abdullayeva. Uzun illər Şağan
Qədim Şağan kəndində yerləşən 124 nömrəli orta məktəbin direktoru və fizika riyaziyyat müəllimi. Mən başqa cür təqdim edirəm. Bakının 32 kəndindən biri olan Şağan kəndinin fəxri. Şağan kəndinin uşaqlarının başının tacı. Bəli, necə də bilirsən, hər şey həqiqətən elədir. Gözəli, gözəli. Baxın gözlərinizə, baxın. Yaşıl gözlü, güler yüzlü Sevda Hanım. Hoş gelmişsiniz, sefa getirmişsiniz. Hoş gelmiş Sevda sağ Hanım. Ol, çok şadam, çok şadam ki siz Zamane Uşağı Verilişinin qonağısınız. Ama bir balaca məqam var. Mənim sualım var bu vəlvəliyə. O sualı verim, sonra aha, yola düzələk. Siz yavaş yavaş kəmərinizi bağlayın, zəhmət olmasa. Vəlvələ. Bəli. Zəhmət olmasa mənə baş sal ki, sən neçə vaxtı haradaydın və bu geyimdə niyə indiyə kimi qalsan? Dekabr ayıdır, dekabr ayı. Dekabr ayı olsun da Dubai'da istidi. Mən Dubai'da gəlirəm. Nə danışırsan? Uşadası. Maldiv adaları. Nə danışırsan? Gəzdim Çeşmə. İzmir'i. İzmir gözəl. Elə gözəl yerləri gəzdim ki, axırıncı səfərim Dubai idi. Gecə çatmışam, heç qaça-qaça bildim ki, siz bugün veriliş çəkirsiniz. Qaça-qaça özümü yetirdim bura. Yadımdan çıxıb əynimi dəyişməmişim. Hamı bayaqdan mənə baxır ki, elə bilirlər turistəm. Valla, mən özüm deyəm. Amma mən bu ürəyim götürmürə, sənə soğuk olacaq bura. Bakıdır, küləklər şəhəri. Onda yandırın da istəyir. Gəl bura, gəl bura, yaxına gəl bir dəqiqə, zəhmət olmasa. Uçumsa bunu çiğnivə atım, güllü müllü olsa da, heç olmasa çiğnivə atım deyən bir dəqiqə. Yersiz kim oxşadım güllü müllü? Kimə? Deməyəcəm. Sonra nə döyəm? Bir dənə də sual verim sənə. Sonra başlayaq Sevda xanımla maraqlı söhbətimizə. Mənə deyə görüm ki, o düzdür ki, bu... Bir çox adalarda olmuşsan sən bu yay. Əlbəttə olmuşsan. Yunan adalarında gəzmişəm. Yunanistan da bir gözəl adalar var ki. Çimənli Krit ya. Adası, Rodos adası, Tarsus adası. Hamısını gəzmişsən. Hamısını gəzmişəm. Dostum var axı mənim orada Antonios. Ya, Antonios məni gəzdirdi. Yaxşı mənada paxıllığım tutdu. Amma bir sualım var. Ama sənə... Mən desə sualım var. Qoy mənim sualımı verim yaxşı sonra da. Sualım. O düzdür ki, o dəniz... Dənizdə çimənlər var ha bu pandemiya dövründə ya. O ağzında maska çimirdi hamısı. Heç kim maskaya çimirdi. Mən maskadan çimirdim, qorxurdum. Sən çimirdin. Yəqin sənin adından reklam eləyiblər də ki, cəmaat pandemiya dövründə. Mən şəkilimi də çəkdirib sosial şəbəkədə paylaşmışdım. Amma inanırsınız bu 3 ay ərzində elə fikirləşirdim ki, görəsən niyə axı mən Məryəm xanımla küsdüm hə? Sevdə xanım, ola bilər ki, mənə cadə eləyiblər. Olar. Cahil danışır. Ay Sevda xanım, bu nə danışır? Olar. Sevda xanım, amma mənə riyaziyyatdan sual verməyin. Mən çox zəifəm. Arada sənə deyəcəm sınasın, yoxlasın. Yox! Və sən deyirsən, mən hər şeyi bilirəm, nə bilim filan, beş məkan, mən bilmədiyim bir şey yoxdur. Mən fikirləşirəm ki, daha yaxşı oxuyub müəllim olum, sonra direktor mavini, sonra direktor. Mən deyil olacam. Artıq qərar vermişim. Deyil, başlandı. Artıq qərar vermişim. Kimi görür, qərar verir. Kimi görür, qərar verir. Əvvəlcə direktor mavini olacam, sonra direktor olacam. Əzizim, Vəlvələ, mən ümidvaram ki, biz verilişin sonuna kimi səninlə küsməyəcəyik, dava eləməyəcəyik. Allah eləməsin, Allah eləməsin. Biliyəm, çox darıxmışsan mən üçün, mən də. Ona görə gəl, mehribançlıq şəraitində Sevdə xanımla maraqlı söhbət. Zəhmət olmasa, biraz azca özünüz haqqında məlumat verərdiniz. Əslində, mən sizin haqqınızda çox məlumatlıyam. Amma izləyicilərimizin də biləcəyi bir çox şeylər var. Ondan başlayayım ki, taleyim, baxdım elə gətirib ki, mən tərəzi bürcündə at ilində aradan olmuşum. Tərəzi bürcündə? At ilində. Bir dəqiqə, bir dəqiqə, mən də tərəziyəm. Oy, nə yaxşı. Bəli, ayın neçəsisiniz? Sentyabrın 25-i. Hə, mən biri. Oktyabrın biri. Hə, mən oktyabrın biri, sizin... Yoxsa, kız olursa. Yo, yo, mən oktyabrın biri, siz də sentyabrın 25-i. Bəli, bəli, bəli. Bu belə, yəni tərəzinin də öz xüsusiyyətləri var. Mən də həmişə həmin xüsusiyyətləri özümdə inkişaf elətdirmişəm. Yəni, tərəzinin gözləri necə bərabərliyi axtarır həmişə. Mən də həyatımda, iş təcrübəmdə, insanlarla münasibətimdə ona əməl eləmişəm. Nəticəsi də odur ki, hal-hazırda bu yaşa gəlib çatmışam. Sonra hamının yəni, mənimlə maraqlanırlar, mənimlə
Yəni mən özümü dünyada ən xoşbəxt adam hesab eləyirəm. Baxmayaraq ki, ailəm yoxdur. Evladım yoxdur. Ancaq qaldı ən dünya xoşbəxt adamı. Görün nə qədər evladlarınız var Sevda xanım. Hamı sizə baş çəkin. Sizin yanınıza gəlin. Bəli, bəli. Bəli, bəli. Çox, mən də çox istəyərdim elə olmayı. Ali məktəbi bitirəndən sonra ümumiyyətlə, lap əvvəldən arzum jurnalist olmaq idi. Məktəbin divar qəzetini çıxartırdım, məqalə yazırdım, yaxşı inşa yazırdım, yəni sərbəst mövzuda. Çoxlu kitab oxuyurdum. Təsəvvür edin ki, məktəbin balaca bir kitabxanası vardı. O kitabxanada kitab qalmamışdı ki, mən onu oxumayım. Kitablar ümumiyyətlə o dövrdə bizim Bəli. Dünyamız idi. Kitabxanada bizim maraq dünyamız məni idi. Çox inanırdı. Həmişə otağın açarını verirdi ki, get hansı kitabı istəyirsən. Bir dəfə heç yadımdan çıxmaz. Maksim Qorkinin ana əsəri təzə çap olunmuşdu. Ondan qabaq çap olunmuşdu. Ancaq bu qəşəng şriftlərlə gözəl təzə versiyası. Təqdimatda. Mən onu bir gecəyə oxudum. Evladın anaya olan münasibətini bildim. Səhər gəldim məktəbə. Uşaqlara dedim ki, bir dənə kəşf eləmişəm. Nə? Dedim, Maksim Qorkinin ana əsərini əldə eləmişəm, oxumuşam. Məsləhət üsüz də oxuyun. İnanırsınız ki, sinifdə oğlanlar, dəcəl oğlanlar vardı. Onlar da həmin kitabı oxudular. Deməli, siz məktəb şagirdi ola-ola artıq öyrətməyi sevmişsiniz. Nəsə insanlara, məndən asla olmayaraq. Sinif yoldaşlarınızı artıq balaca bir yol göstərib müəllimliyi etmişsiniz. Bax, mən de oxumaq istədim, Noruz bayramı məsələsi problemdir də 70-ci illərə yaxın. Mən dedim ki, mən təşkil edəcəm sinifimizdə. Sinifimizi stol açdım, uşaqları yığdım başıma. Bayramın atributları nə var qoydum və sinimizdə bir dənə nağara çalan vardı, bir də klarnet çalan oğlan. Məktəbin direktoru da Allah onu min rəhmətə Qəni rəhmətə çox belə bir sürü necə insandı. Həm zəhimli idi, həm savadlı idi, həm də bütün kənd onu istəyirdi. Məsələn, şəxsən ata-anama dərs deyib. Gördük koridorda bu gəlir. Uzaqdan xəbər tutduq ki, müəllim gəlir, direktor gəlir. Dedim, əmr elədim dirijor kimi başlayın çalmağa. Çaldılar, mən də oynaya-oynaya getdim onun qabağına. İnanırsınız, hər adam onu cürət eləyə bilməzdi. İkincisi də o, özü də ağır kişi idi. Gəldi, o da oynadı. Çiyinlə salmışdı. Bəli, bəli, o başladı oynamağa. Oturdu çayımızı içdi, kafedimizdən yedi. Yəni, mən də bu, bilmirəm də, yəqin ki, nə bilim, cəlb etmək. Həm də təşkilatçılıq. Mən demək sinifkom olmuşam. O vaxt pioner təşkilatı vardı. Dəstə şurasının sədri olmuşam, durucunun şurasının sədri olmuşam. Komsomolu keçirdiblər məni. Komsomoldan da birbaşa partiyə keçirdiblər məni. Yəni, bacarmışam da, həmişə direktor mənə göndərdim iş dalıcan. Deyirdim ki, niyə mənə tək göndərirsən? Deyir, bilirəm, sən gedəcəksən. Yaradacaqsan. Yaradacaqsan, mənim fikrimdə tutduğumda da artıq iş görəcəksən. Sonra həmin direktor məni məktəbə gətirdi işə. Mən onunla təxminən bir 6-7 il işlədim. İnanırsınız ki, balaca uşaq kimi qabağında ağlayırdım. Bir söz deyirdi, cavab qaytarmaq olmur axı. İndi bəzən görsən, köbutluq eləyirlər böylərə qarşı. Cavab qaytarmırdım. Mənə soruşandı ki, sən niyə ağlayırsan? Hədirə, sənə bir şey. Mən dedim ki, mən o adama cavab qaytara bilmirəm. Yəni, sözünün qabağında söz deyə bilmirəm. Cavab qaytarmaq yox. Hürmət var idi. Özümə güc gəlir, ağlayıram, amma tökürəm içimə. Mən indi çox peşmandım ki, mən oyuna 5-6 il yox, geri bir 15 il işləyirdim və ondan öyrənəydim. Bilirsiniz, böylərdən öyrənmək lazımdır. Lap belə Həmin məktəb idi, 124 məktəb. Oranda başlamışsınız, orayla da qurtarmışam. Sevda xanım, bəli. Bir saat demək istəyirəm. Heç olub ki, ya, hansısa bir uşağa dəstəmisiniz, sonra onun uşağına dəstəmisiniz. Nə danışırsınız? Saysız hesabsız. Nəvəsinə də demişsən, nəvəsinə belə. İndi nəvəsinə də demişəm. Demişəm. Bilirsiniz, nə tər demişəm. Mən müəllim olmayanda xoşum gəlir ki, gedim sinifə girim. Müəllimdir, təsadüfən xəstələnib gedir. Gedirəm, yox, heç elə belə, maraq üçün. Və o siniflərə girmişəm. Və fizikanı elə izah eləmişəm ki, uşaqlara.
Uşaqlar sonra əl çəkməyiblər. Valideynlər mənə zəng eləyiblər ki, mənim gir dərsdir də, otağa gir dərsdir. Demişəm, yox, mənim vaxtım yoxdur. Bu bir, ikincisi, elə mən onları 1.45 dəqiqə demişəm fizikanı. Əgər ürəkləri, yəni həvəsləri varsa, bu elmə maraqlar varsa onu öyrənəcəklər. Mən həm də o əvvəlki siniflərimdə dərs deyəndə mən çox yeri gəzmişəm də köhnə turistlərdən. Orada nə maraqlı şey görmüşəmsə, o maraqlı şeyi fizika ilə əlaqələndirib şagirdlərimə izah edirəm. Məsələn, nə olur? Bax, məsələn, 1978-ci ildə, 78-ci ildə Leningrada, indiki Sankt-Peterburqa getmişəm. Orada birinci Piotr'un heykəlinin yanında İsakivski kilsə var. O kilsədə dünyanın yerin öz oxu ətrafında fırlanması subut edən təcrübə var. Yəni bunu turistlərdə görüb, mən də gördüm, mən ancaq onu artıq yönətdim fizikaya və onu uşaqlara izah elədim. Və şagirdlərimə dedim ki, qismət olar sizə, kimsə həmin Leningrada gedər və o kilsəyə gedər və bunu görər orada. Bax, bu bir. Mən gedəcəm. İkinci misal. Sən heç də köhnə turist. İkinci misalım. İkinci misal o zamanlar vardı ki, biz fizikadan Birləşmiş Qablar Qanunu keçirik də. Yəni Birləşmiş Qablar Qanunu sadə bir misal göstərir. Çaynikin içində, şəffaf çaynikin içində su var. Çayniki əyəndə görürsən ki, ağzı ilə lüləyində su eyni diyanır. Bu Birləşmiş Qablar Qanunudur. Bunun ikinci bir göstərişi şülüzlərdir. Şülüzlər yuxarı səhddə olan su səviyyəsini aşağı səhddə, aşağıdan yuxarıya ötürür. Bunu mən özüm görmüşəm. Görmüşəm necə? Biz Kiyevdə, Kiyev dənizi deyilən bir dəniz var. Düz o dənizdir. Sadəcə Dnepr çayından yaradıblar onu. Süni dəniz. Və süni dəniz. Dnepr çayından Kiyev dənizinə qalxmaq üçün o şülüzlərdən istifadə olunur. Gəmidə sən dayanmışsan, şülüzlər bağlıdır. Su altdan qalxır, qaldırır gəmini yuxarı. İkinci şülüzün qapısı açılır, o səviyyə düşürsən. Bu qayda ilə 3-4 şülüz keçəndən sonra artıq sən olursan dənizdə. Qaydanda da o qayda ilə su enir aşağı, sən düşürsən. Yəni bu Birləşmiş Qablar Qanunu subutdakı səviyyələr eynidir. Fizikanın akustika bölməsi var. Yəni səs hadisələri. Yəni yaxşı, bax, onu istəyirəm bilmək. Mən mahnı oxumaq istəyirəm əndə. Bax, indi yox, burada mahnı deyil. Burada necə deyil? Demək, Kiyevdə belə serkv şəhər var, yəni Ağ Kilsə şəhəri. Orada böyük mülkədarın necə deyil, villası olub, belə deyil. Həmin villada iqamətgahı. İqamətgah yox, bağdır. Belə üstündə də ranço kimi böyük bir yer. Ora getdiniz? Bəli, orada diorama var. Ağ mərmərdən. Demək, evin sahibi, mülkədar fikirləşib ki, bunun evinə çay içməyə gələn qonaqlar bunun, üzr istəyirəm, qeybətə qırırlar, danışırlar bunun haqqında. Və bunu eşitmək üçün o, onu elə düzəldiblər ki, hansı nöqtədə diyansa kimin nə danışdığını eşidəcək. Bunu bizə subut kimi ekskursavut göstərdi. Bax, bu da fizika, yəni səs gedir, qayıdır, səs hadisələri yələdir. Bir şey deyim sizə, danışırsınız. Elə bilə fizika dərsindəyəm. Çox xoş gəlir dediklərimiz və çox cəlb eləyir. Və sizə nə demək istəyirəm? Bir etirafda bulunmaq istəyirsiniz. Etiraf etmək istəyirəm ki, məni məktəbdə, Bülbül adına orta ixtisas musiqi məktəbində oxuyarkən ən xoşuma gəlməyən, ən sevmədiyim, ən geri qaldığım fizika dərsi olub. Bəli, fizika dərsi olub. Fizika dərsi olub, amma. Mən bugün sevdim. Mən bu yaşa çatmışam. Mən düşünürəm ki, bu mənim həmişə hər yerdə səsləndirdiyim, hətta efirlərə də çıxanda bu barədə həmişə deyirəm. Deyirəm ki, əgər hər hansı bir şagird hər hansı bir fənni sevmirsə, bunun günahı fəndə deyil, şagirddə də deyil, müəllimdə deyil. Müəllim bütün fənləri, bütün müəllimlər sevdirə bilərlər ki, heç bir uşaq məsəl həndəsədən zəhləm gedir, kimyadan zəhləm gedir. Amma bir şey də var, Məryəm xanım. Tarixdən zəhləm. Müəllimdən çox şey asılıdır. Üzr istəyirəm, dönə-dönə sözünüzü kəsirəm. Buyurun. Məryəm xanım. Buyurun. Deməli, amma bir şey də var, gələk uşaq müəllimdən sevsin axı. Onu da elə müəllim sevdirməlidir də. Elə müəllimi sevdirmək müəllimin borcudur, vəzifəsidir. Müəllim elə eləməlidir ki, uşaq müəllimi sevməlidir, onun dərsində həvəslə oturub öyrənməlidir və müəllim o qədər savadlı, bacarıqlı olmalıdır ki, uşağa o fənni sevdirə bilsin. Zeydə xanım,
Gör ne kadar yeri gezmişsiniz. Heyf ki o vaxt mobil telefon yok idi. Şekiller çektirirdiniz. Şekillerim de var. İndi lap son dövrlerin şekilleri var. Ancak o vaxtın var ya bir geri aktarasa ne kadar. Mən fizika müəllimin həvəsinə gösterişine mən fizika müəllimi olmuşam. Daha doğrusu, lap bunun kökü hardan gəlir deyim sözü. Qaynaqlanır. 6-cı, 7-ci sinifdə oxuyanda bizim evin yanında məşhur bir professor olurdu. Abdullah Qarayev. Fizyoloq olub. Boy maddəsi kəşf edən insan. Vaxtı ilə təhsil naziri işləyib. Vaxtı ilə Bakı Dövlət Universitetinin rektor olub. Babam onun həyətinə bağbanlıq edirdi. Biz ona tez-tez gedib gəlirdik. O mənə deyirdi ki, sən yaxşı oxu, səni universitetə fizika fakültəsində aparacaq. O sözü deyib getdi. Sonra mən demədim, jurnalist olmaq istəyirdim. Getdim başqa məktəbə oxumağa. Çünki bizim məktəb natamam orta məktəbdir. 183 nömrəli məktəbə. 8-li idi o vaxt. Bəli. Mən 9-cu sinifə getdim o məktəbə. Orada bir fizika müəllimimiz vardı. Cavan müəllim idi. Lap cavan. İndi bizim hörmətli keçmiş nazirimiz Misir Mərdanovla bir qrupda oxuyan bir insan. Bu fizikanı elə mən o məktəbə gedəndə bu cür fikrim dəyişmişdi, riyaziyyat istəyirdim. Ancaq bir elə bir gələ bilmirdiniz siz də o vaxt. Yox, biz nəyə görə? Bütün fənləri eyni dərəcədə oxuyurdum. Budur da, yəni hətta həmin 183 nömrəli məktəbdə oxuyanda müəllimlər arasında mübahisə gedir. Deyirlər ki, Sevda hər şeyi bacarır. Müəllimin biri deyir, məsələn, nəyi bacarır? Deyir, dikiş dikmək. Alman dili müəllimi vardı, Keşkülü Aydı. Dedilər ki, birimiz ona paltar tikdirir. Bu dedi, mən tikdirirəm. Gətirdi parçanı, verdi mənə, mən onun üçün yay xalata tikdirir. Mən bir sözüm var. Həmişə deyirəm ki, istedadlı insanlar heç vaxtı bir istiqamətdə inkişaf eləmirlər. Dərsi deyə, yəni istər-istəməz nə səhədir? Fizik, lirik deyirlər. Mən düzdür şeyi. Fizik, lirik. Mən şey, yaza bilmirəm şeyi. Ancaq bədahətən gəlir. Bir gün toydayıq, bir yaxşı şagirdimin toyudur. Ay Allah, bu beynimdə daim, bu sözlər, misralar beynimdədir. Ancaq mən bunu heç yerə tətbiq edə bilmirəm. Nə elədim? Söz verdilər mənə ki, təbrik elə. Təbrik eləyəndə dedim ki, çevrə xəttdir. Bilirsiniz də, çevrə iplik. Bağlasa, kesin xətt olur. Dairə çevrə ilə hüdudlanmış səttdir. Dairə səttdir. Fəzada bunlar bir vəhdətdir. Bu da yer kürəsi. Mən bunu ita elədim həmin oğlana, çagirdim olub və dedim ki, mən sənə bu şey, bu kəlmələri şeirdir deyə bilmədim. Sənə həsr edirəm ki, sən xətsən, həyat yoldaşı, təzə gəlimimiz səhddir. İkinizin birləşməsi vəhdətdir. Bunlar da fəzada bir vəhdətdir, bu da sizin ailə özdür. Yəni bunu mən çox olub, şeir bilmədən. Məsələn, bir gün girmişəm sinifə, 11-ci sinif, ay Allah, elə yorğunam ki, mən bunları necə dəstəyəcəm bilmirəm. Hansısa valideynlə mübahisə edib keçmişəm. Görüm, yazı saxtasında bir daha şeir yazıb, durnalar şeiri. Dedim ki, uşaqlar, bugün biz fizikanı ədəbiyyatla birləşdirik. Ədəbiyyat müəllimimiz yəqin inciməz. Mən başladım həmin şeirdə fizikanı tapmağa. Yəni, axtardım, fizikanı tapdım orada. Bunu uşağa izah elədim. Uşaq həm o şeir yadında qaldı, həm də ki, fizikanın nə qədər maraqlı oldu. Ay, bravo. Yəni, mən misal üçün bir dəfə bir məqalə göndərdim. Mən müəllim qəzetində çox iştirak eləmişəm. Yəni, baş məqaləm olub. Fəal insan olmuşuz da. Hörmətli prezidentimi, ulu öndərimizə həsr olunmuş, Heydər Əliyevə həsr olunmuş. 2-3 məqaləm çıxıb. Məsələn, istiqlalımızın memarı. Analoq olmayan insan. Belə bir şeydir. Bir dəfə də bir məqalə... O jurnalistikdən də arada istifadə eləmişsiniz. Bir dənə məqalə yazdım, göndərdim. Demək, məqalə nədən ibarətdir? Şagirdlərə, uşaqlara fizika necə sevdirməli? Bax, bunun başlanacaq. Birinci gün fizika dərsində əgər müəllim istedadı, bacarığı, məlumatı varsa, bunu uşağa gözəl izah edəcək. Mən uşaqlara nə dedim? Dedim, səhər yuxudan duran kimi gedirsiniz əl-üzü yumağa. Əl-üzü yumağa. İndi asılqana bir neçə dəsmal asılıb. Kim deyər? Hansı dəsmalı götürürsünüz? Quru dəsmalı. Uşağın biri dedi ki, hansının tükləri yumuşaqdır? İpək kimi onu götürür.
Dedim uşaqlar, burada bir fizika var. Nədir? Həmin dəsmal suyu üzünüzdən tez çəkir. Orada kapilyar borular var. Bunu fizikada keçəcəksiniz. Bu bir. Başa düşdük. İndi deyim, keçirsiniz, başınızı darıyırsınız. Saçınızı darıyırsınız. Çox təəssüf edirəm ki, mənim fizika müəllimim siz olmamısınız. Çox təəssüf edirəm. Daraq çəkəndə daraq saçınızdan ayrılmır. Niyə görə? Bu da fizikada elektriklənmə. Daraq dəriyə sürtünür. Ona elektrik yükü alır. Sevda xanım. Ona görə o saçı özünü yapışdırır. Hə. Sevda xanım, saç demişkən, saç düzümünüz də çox gözəldir. Sağ ol. O ustama gələ sağ ol deyək. Sonra bunu dedim, indi gəlib oturursunuz yeməyə. Anamız çay tökür. Dəcəl uşaq belə deyir, mənim üçün birinci ağ su tökünə. Sonra rəng tökünə. İndi baxaq görək nə görəcək gördü. Ağ su tökdü, rəngi də yavaş yavaş tökdü. Rəng ağ suya qarışmadı. O elçilikdə elillərə şey çay. O necə olur? Sonra indi mən deyəcəm. Sonra qarışdırmaq üçün qaşıqdan istifadə edirsən. Sonra qəndiyə şəkər tozu atırsan, bunu da qarışdırırsan, sonra rahat içirsən. İndi burada fizika hadisə nədir? Burada fizika hadisə diffuziyadır. Yəni rəngli sunan ağ su bir-birinə gec qarışdı, qarışmadı. Sən onu qarışdırdın, diffuziyanı tezləşdirmək üçün gerek nəsə ya isti su tökəsən, ya gerek qaşıqla qarışdırırsan. Şirin istəyirsən qəndi saldın. Demək burada bərk mayələrin diffuziyası getdi. Bir də bərk maddə ilə mayənin diffuziyası getdi. Çox maraqlı. İndi anan sən çörəyin üstünə yağ çəkir. 45 dəqiq oldu. Sən vuruldu, qaçırıq. Yox. Yağ çəkir üstünə, onu da üstünə cem çəkir. İndi deyin görüm. Mən şəxsən elə yeyirdim. Siz nələr danışırsınız? Nə maraq. Uşağa deyirəm ki, indi birinci necə yeyirsiniz? Anan gəldi, gör ki, çörəyin alt hissəsi qalır. Siz yağla cəm olan hissəni birinci yedir. Çünki onlar ikisi bir-birinə diffuz elədi. Çörək ləzzətsiz oldu, onu yedir. Burada da bəh maddələrin diffuziyası gedir. Yəni bu, sonra giyindüz. İndi bəl-bəli öyrənirsən də, evdə deyərsən. Oğlanlar da, qızlar da, onlardan zəlzəliyə də danışarsan. Xoş ağrı yaranmaq üçün ətir vururlar. Küçədə gələndə hamısı bir-birinin ətirini tanıyır. Bu da diffuziyadır, qazların diffuziyası. Demək, maddələr, demək, üç cür diffuziya var da, mayələrdə, qazlarda, bək maddə. Bək maddədə aşağılar. Məsələn, qızılla platini qoysun, 25 ildən sonra bəlkə bir-birinə bir millimetr girə bilərlər, yayılır. Burada nə deməkdir? Molekullar. O maddələr, molekullar bir-birinə qarşıqla əlaqəyə girir və mehriban olurlar. Bəzi uşaqlar görürsən bir-birinə vuruşur, ancaq bəziləri daim mehriban olurlar. Bu da həyatı diffuziyadır. Bir də sizdən bir şey soruşum, bilmirəm, o fizikaya aiddir ya yox. Biz məktəbdə olanda belə bir, necə deyim sizə, belə bir oyun idi, nə idi bilmirəm. Uşaq oturur, bu tərəfdən iki nəfər, o tərəfdən iki nəfər, əlini qoyurlar stolun altına. O uşağı çox yüngüllüyünə qaldıra bilirlər. Bilmədiniz bu nədir belə? Siz... O da elə bir növ şey, fizika aid. O uşağı biz qaldıranda çox yüngül olurdu onun çəkisi. Biz quş kimi qaldırırdı. Həm də ki, hava, həm kim? O əllərin altına var, Arximet qanunu. Havanın qaldırıcı qüvvəsi var. Fizika. Bəli, mayenin qaldırıcı qüvvəsi var. Yəni biz dənizsiz çiməndə suda batmırıq. Bizə, bu əsasən mən Xəzər dənizində deyim, mən çox gəzdiyim yerdə Akdəniz, Türkiyədədir. Orada hətta belə oldu, sahildə oturmuşam, bir də gördüm, gəldi dalğa məni apardı, düşdüm suyun içinə. Amma suyun üzündəsiniz. Sonra suyun üzündəyəm. Yəni mayenin... Çox şor olub da su. Orada çox şor, həddini artıq şor. Məsələn, 10 metr dərinliyi görsənir gəmidən baxanda. Amma batmırsınız. Batmırsan. Yəni, biraz əl-əyağı tərpəsən, batmayacaqsın. Oraya haradır, mən də gedim orada batmayacaqsın. Akdənizdə, misal, Alanyada olmuşam. Oo. Sonra Egey dənizi Bodrumda olmuşam. Sonra Siz də həm də səyahətçisiniz. Olmuşam. Fətiyədə olmuşam. Fətiyə gözəl. Kipirdə olmuşam. Kipir. Siz həm də səyahətçisiniz. Bəli. Görürsünüz. Yəni, mən bunları gezmişəm. Bir sinətər. Əvvəllər Pambukkale'də olmuşam. Əvvəl fikirləşir ki, nəsə alım. Ancaq axır vaxtlar gedəndə nəsə almaq fikrim olmuyor. Hələ gezim, baxım. Məsələn, Dubai'de cip safari. Olmuşam mı? Yox. Bəli, cip safari nədir? O multifilmlərdə göstərirlər, ha. Qumbarxanları onun üstündə gedirlər. Təsəvvür edin ki, o qumbarxanın üstündə biz cipdə gedirik. Quşu qoyublar əlimin üstündə qartalı şahinləri, çiynimi qoyublar.
Yani bu bir lezzeti var. Orada güzel bir şehir var. Abu Dhabi. Ay Allah. Bir tane mescid var orada ki. Ne bileyim. O güzel yerdi diye. Yani nece diyeyim size. Bakmayarak istidir. Abu Dhabi kaşen geldi. Çok güzel. Çok güzel. Belbele bir yerde gideriz. Gidelim. Belbele. Uşağın formalaşmasında bir neçə amil var. Bu ailədir, cəmiyyətdir, ətraf mühitdir, cəmiyyətdir və böyük amillərdən biri də məktəbdir. Necə eləməliyik ki, ən çətini də yeni yetməlik dövründə, o keçid dövründə uşaqlarla işləmək çok çətin olur. 8-ci, 9-cu, 10-cu sinif şagirdlərinə. Nə eləmək lazımdır ki, uşaqlarla müəllimlərin arasında böyük vəhdət yaransın, anlaşma yaransın, problemləri həll eləmək üçün uşaqlara müəllimin köməyini, yəni necə, ümumiyyətlə necə qurulmalıdır münasibət, bax, müəllim və şagird münasibəti? Münasibət belə qurulmalıdır. Əvvəla əsas müəllimdir. Direktor neyini tutan bir sinifə dərs deyir. Əsas müəllimdir. Müəllim əgər uşağa özü kimi yanaşsa, yəni mən uşaq olsaydım, mənə bu sözü müəllim desəydi, nə reaksiya verərdim? Əgər özü kimi yanaşmasa, özü kimi ona qayğı göstərməsə, o alınmayacaq. Uşağın yanında sən, necə deyim sizə, biraz yaxşı çıxmayacaq bu söz. Yaxşı çıxır deyin. İki yüzlü olmayasan. Düz deyirsiniz. Bax, necə var elə olasan. Əgər sən bugün belə dedin, çıxdım, misal deyir ki, uşağı ki, zibili yerə atma, koridora atma. Əgər müəllim gedəndə əlindəki zibili atırsa, uşaq da onu görür. Görəndə deyir o, müəllim zibili atır, müəllim zibili atır. Və yaxud müəllim öz uşağını tərbiyə edə bilmirsə, öz evladını, olub ya belə uşaqlar. Problem olub, gəlib üstümə demişəm, əşeyim, sən də onun oğlu, qızı, deyim, o oğluna tərbiyə verə bildi. Mən bu uşağın qabağında aciz qaldım. Mən nə deyim bu uşağa? Yəni, müəllim sözün əsl mənasında, o, Ulu Öndər demiş ki, böyük şəxsiyyətdir də. Yəni, müəllim adı, onu hər adam daşıya bilməz. Daşıya bilməz. Nə olsun, qutarıb institutu gəlib müəllim işləyir. Uşağa qayğı ilə yanaşmazlar. Məsələn, o, bayaq da dediyim, direktorumuz vardı. Deyirdi ki, uşağa gəlib sənə deyim ki, müəllim, ver sumkovu aparım, ver. Qorxma. Və yaxud deyir, ver jurnalı aparım, ver. Mən misə gördüm, koridorda uşaq gəlir, qaça-qaça. Güvən yaranır da. Deyirəm ki, hara gəlsə, deyir, mənim ad günümdür, suç. Bəlkə də başqa yerə gedir, ha. Başqa iş gör. Çıxar konfeti gəl, ad günümdür, mən sizə konfet verəm. Bunu al. Deməklə ki, mən uşaqdan konfet aldım. Yəni, biz elə-eləmə... Uşaq, əvvəllər müəllimlər, insanlar elə bilir ki, müəllim yemir, içmir. Yatmır, elə durmur. Bilirdi, hə, ancaq əslində o düz deyil. Uşaq bilməlidir ki, müəllim də insandır, yaşayır. Yox, indi o uşaqlar artıq keçib gedib. Hə. O əvvəllər idi, müəllimlərə müqəddəs kimi baxırdılar. Yox, müəllim hələ müqəddəs, əsl müəllim müqəddəs. Əsl, mən demirəm, mən əsl, mən inzibatçı olmuşam, rəhbər işçi olmuşam. Ancaq mənim qayğım müəllimlərim olur. Hansı müəllimə qayğı göstərmişəm, onun, yəni müəllim işə gəlir. Mən onun belə hər şey soruşmuşam. Kimsən, neçisən, haradan gəlsən, ailən varmı, harada yaşayırsan, nişanlısan, ailəlisən. Niyə görə? Mən sabah ona dərsi verəndə, sinifi verirəm. Hə, sinifi verəndə bilim kimə nə verirəm. Kimə etibar eləyirəm. Və o qayda ilə, misal üçün, işçiləri qəbul edirəm. Sonra o işçilər də məni o qədər əziz deyiblər. Heç müəllimələr də gəlir yanınıza. Hə, gəlirlər, həri. Əzizim, o da hər gün eviniz qonaqlı qaralı da. İndi vəbşi qonaqlı qaralı olacaq ki, çünki muzeyimiz var. Doğrudan? Hə, muzeyi açmışıq bir. Çox maraqlı bir məqamdır. Çox maraqlı məqamdır. Bu muzey... Bəl, sənin xəbərin var, sən yox idin. Səni tapmaq olmurdu. Mən həmin muzeyin açılışında oldum. Bu, doğrudan? Qədim əşyalar, sonra maraqlı faktlar, yəni şəkillər. Muzeyə giriş puludur. Pulsuzdur. Onun marağı bilirsən nə dedi? O muzeyi təsis eləyən oğlanı biz bir dəfə qonaq çağıracaq verilişimizə. Bəli. Amma maraqlı məqam burasındadır ki, həmin muzeyin harada yerləşdiyi bilirsən, harada yerləşir? Hədə. O Sevda xanım həmin o gəncə o muzeyi yaratmaqdan ötürü, o muzeydən istifadə etməkdən ötürü öz evinin tən yarısını verib. Doğrudan! Evi də həyətin yarısında, torpağı da.
Bu gəncə vermişsiniz? Bəli. Təmənnasız, bağışlayıb ona. O gənc kim olub ki? O mənim ən sevimli şagirdlərimdən biri olub. O, biz onu mütləq qonaq çağıracaq. Bəli, o birisi başqa cür insandır. O elə bir ki, necə deyib sizə? Elə məni gör, onu gör də belə deyir. Doğrudan? Məni gör, onu gör. Yəni nə mənada ki, biz eyni, fikirlərimiz eynidir. Bir də görsən... Yox, o öz yerində. Bəli, eləyiblər, eləyiblər. Narahat olma, hər şey son verir. Mən sənədsiz yox, hər şey sənədləndir. İş burasındadır ki... Sənəd onun gözəl ürəyidir. Sevda xanım kimi insanlar indiki zamanda demək olar ki, yox dərəcəsindədir bəlbələ. Kim ödəyir? Siz zarafat edirsiniz, mən tam ciddi deyirəm Sevda xanım. Belə bir jest eləmək ki, həyətün, evin yarısını, hər hansı bir gəncə, muzeyinin küçələrdə qalmamağından ötürü, bu bilirsiniz nə deməkdir? Mən sizə öz adımdan çox böyük təşəkkür edirəm. Mən orada iştirak eləyəndə... Mən o gəncin adından çox sağ ol deyirəm. Və bir məqamda var. Həmin gənc, biz onun adını çəkmirik. Niyə çəkmirik? Çünki o mütləq qonaq çağıracaq. Mən araşdıracaq. Həmin gənc elə bir addım attı ki, Sevda xanımın bu hərəkətinin qarşısında. Nə addım attı? Muzey Sevda Abdullayeva adındadır. Sevda xanımın adını verdi. Və... Siz bilirsiniz Sevda xanım, siz onsuz elə bir insansınız ki, Şahan kəndi sizi heç vaxt unutmayacaq. Amma bu hərəkəti etməklə bu muzey tarixləşdi sizin adınız. Sizin adınız tarixləşdi. Mən orada özümün göz yaşlarımı saxlaya bilmədim. Siz də kövrəldiniz. Bu çox belə... Bilmirdiniz bəyəm o adı verəcək. Mən bilmirdim. Yo, bəhdiyən. Orada sürpriz, atası bilirmiş ki, verəcək adı. O vaxtı bizim şəhidimiz var, məktəbə onun adını verdilər. Füzuli Gözəl Ovadla, Müzünür Məktəb. Mən də hər gün işdən gec gəldim. Anam bir gün dedi mənə ki, sən bilmirəm nə istəyirsən. Ay, bu heykəl qoymayacaqlar, ey sənə üçün. Bir dənə heykəl vardı. Dedim, yox, məktəbin arxasında qoyacaqlar. Bir fakt da var ha ki, onu da eşitmişdim ki, siz hər səhər durursunuz küçəni. Ha, o heç də. Mən onu çoxdan edirəm. Bizə nəyə görə? Əvvəla... Ne inirsiniz, onu deyin. Bax, səhərlər tezdən dururdum çoxdan. Bu, qədim bir adətdir. İndi də eləyirəm. Qədim bir adətdir. Yəni, deyir ki, qonaq gələndə birinci küçə qapısından içəri girir. Demək, əvvəl ki, küçən təmiz olmalıdır. Sonra həyətün, sonra ev, o kimdə evə gedib çıxan? Əsas budur. Hər gün səhər mən durub onu süpürürdüm. Həyəti və küçəni? Küçəni, birinci küçəni süpürürdüm, zibilləri yandırırdım. İndi cəman öz blokunun ağzını aylarla süpürürdüm. Yox, süpürürdüm. Biz əvvəla bu qədim adətimizdir. İkincisi, bu küçədə müəllim yaşayır o vaxtı, deyirdim. Həm də direktor. Sizə bu sualı verəndə ki, sən neynirsən bu? Mənim adi qardaşım deyir mənə ki, sən niyə küçən süpürsən? Deyirəm ki, yox, başa düş, əvvələ bu küçədə müəllim yaşayır, sonra direktor yaşayır. Nümunə? Mən, demək, belə çıxır ki, 5-6 ayı pasiyanlı qonşum var, qapı qonşum, o süpürürdü. 3 ay yayı dedim, sən deyimə, özüm süpürəcəm. İndi o işə gedir səhər tezdən, mən özüm baxıram küçəyə. Hələ hətta küçədə ağacda gül dəkirik, yeni süpürürəm, bu eyib şey, hətta görün neyinir, axı hər qəsəbə nümayəndəri ilə bir 10-15 nəfər prezident aparatına işçi ayrılır, yəni deyir özün götür. Bu işçilər kəndin küçələrini təmizləyirlər. Mən dəfələrlə olub zəng eləmişəm bu muzeyin açıq şərifəsində, oradakı mavin şagirdimdir. Demişəm ona ki, xaiş eləm səndən, 2 dənə fəhlə göndərməyəm üçün, çünki çatdırmaq olmur. O fəhlələr gəlib küçəni də təmizləyiblər, hətta ondan qaba kəndin içində gezmişəm, görmüşəm bir neçə küçədə tikan qalxıb nə hündürüyündə, zibil qalxıb nə hündürüyündə, əvvəl onları təmizlətdirmişəm. Sonra özüm üçün tətbiq edəmişəm. Mən hətta eşitmişəm ki, bunu da eşitmişəm ki, siz direktor işlədiyiniz zamanlarda hələ məktəb o... Köhnə məktəbdə. Köhnə məktəb, hələ təmirdən qabaqki dövrdə siz məktəbin bütün hasarını, bütün onun bütün binanı... Binanı, bəli, bir valideynin köməyinə malalatdırmışam, rəynətdirmişam, köhnə binasını, küçələrini düzəltdirmişam, pəncərələr rəynənib, öz hesabımıza yox. İndi bir dəqiqə deyim sizə, bir valideyn mənə material verdi, dedi bunu elə, sonra
bize şişə verirdilər, şişə ondan istifadə edin. Rəngi müəllimlərin köməyi ilə. Yəni müəllimlər köməyi gördülər. Ustalar da özü çağırmış. Ustalar da hamı üçün tutalım ki, 3 manata işləyirdi, mənim üçün 1 manata işlədilər. Öz pulumu qoydum, bu işi həll elədim. Yəni bilirsiniz nətər, məndən çörək paltar istəyən bəs yoxdur. Bəs o su quyusu nə məsələ idi? Su quyusu, mən məktəbə təzə gələndə... Sizin haqqınızda mənə məlumat veriblər, uşaqlar. O quyu belə idi, demək, mən məktəbə işə gələndə o quyu batdı. O direktorun vaxtında. Su quyusu idi o. Su quyusu. İki dənə su quyusu vardı. Özü içməli su idi. Bir müddət işləyəndən sonra kitabxanaçımız vardı. Bizim Şağanda bağımız vardı. Mən uşaq olanda orada olmuşam. Onun da yanında su quyusu vardı. Hansısa bir küçə idi, qonşu idi. Ola bilər. Kimdi. Ora aid deyil ki. Yox, yox, yox. Bizimki məktub hara, sizin bağara. Hə, biraz uzaq məsələn. Demək, nə edim? Dedi mənə, əgər sən bu suyu həll eləyə bilsən, mən bilərəm ki, sən doğrudan da direktorsan, belə deyim. Mən de neyinim, quyunu nə deyirəm, bilirəm xərci nə qədədir. Çünki evimizdə də quyu var, xərcim bilirəm. Getdim, onda təhsil şöbəsi var, təhsil şöbəsi müdürünün yanına. Allah onu canını sağ eləsin, İlham müəllim, orada idi, açıqlı tədbirimizdən. Dedim, İlham müəllim, mən neyinim, bu işi istəyirəm, şirin sudur o da, içməli sudur. Zəng elədi, net qaç çıxarma idarəsinə. Dedim, yəni uzaq adam gələcək, ona kömək. Getdim. Bir ay keçdi, eləmədilər. İkinci dəfə yenə İlham müəllimə dedim. İlham müəllim də vaxtı ilə, o vaxtı Raykom deyilər, işləyirdi, orada şöbə müdürüydü. Təzədən zəng elədi ki, mən məktəb üçün göndərirəm, bu adam gəlmir. Doğrudan da gəldilər, quyunu təzədən təmizlədilər, təzə nasos qoydular, motorun qoydular, hər şey düzəldi, su çıxdı içməli. O quyu qalıb. Demək, təzə məktəb dikəndən sonra o quyunu sökmədilər. Bağladılar üstünü ki, birdən o şey, xuda nəkərdir. Birdən su məsələsi problem olanda oradan istifadə eləmək olar. Nə gözəl. Yəni bunu mən elədim. Nə böyük hava. Bir gün çıxdım həyətə, gördüm bir ikisi zibil atıblar. Məktəbin həyətə. Getdim zibili qurdaladım taxta ilə. Bunu heç bir direktor eləməz. Özünə ar bilər ki, o zibili. Araşdırdım, bir dənə telefon kağızı çıxdı. Nömrəni tapdım. Getdim, döydüm adamın qapısını. Dedim, ay kişi, zibili atmışsın bizim əkdən. Qayt dedi, yox. Dedim, bax, bu sən. Adım da yazdım burada. Yoldaşın adına idi. Gəldilər zibillər, yığdılar, apardılar. Sonra o kişi gəldi, dedi ki, məni işə götür, mən səni köməkçiyəm. Qoca kişiyi deyə götürdüm işə, işlədi. Yenə də zibil atdılar. Ay Allah, getdim baxdım, gördüm ki, üçüncü sinifdə oxuyan filan kəsin, filan kəsin rəsim dəftəri. Getdim qapısını döydüm, yəni təmizdə olanı yığışdır. Ondan sonra məktəbin həyətini zibil atmaq deyəndir. Mən sizdən nə soruşmaq istəyirdim? Soruş. Bəlli yaşınız var, çox şeylər görmüşsünüz. Zəmanə uşağı adlandır beləşimizin adı. Bəli. O zamanın uşaqları ilə bu zamanın uşaqların arasında nə fərq var? Fərq odur ki, indiki uşaqların gözü çox açıqdır, əllərində elektron vasitələr var. Yəni, o zamanın uşağının bu böyük fərq var. O vaxtdakı uşaqlar kitab oxuyurdular, oyun oynayırdılar. İndiki uşaqlar isə yalnız telefonla məşğul olurlar. Bəs təlim tərbiyələrində? Təlim tərbiyəsində nədir? Elə o valideynlərin uşaqlarını düzgün istiqamətləndirməməyi onları pozur. Çünki əvvəl bu bir... Uşaq elə uşaqdır. Bax, uşaq uşaqdır. Əvvəl ailələrdə azı 4 dənə uşaq olurdu. Bu 4 uşaq bir-birinə qayğı göstərdi, mehribançılıq edirdi, tikəsini bölürdü. İndi hamı telefondadır. İndi 2 dənə uşaqdır. Bir bacı, bir qardaş. Bu olmaz. Yəni, bacıya bacı lazımdır, qardaşa qardaş lazımdır ki... Biz 4 uşaq olmuşuz. Bəli, biz də 4 uşaq olmuşuz. 2 bacı, 2 qardaş. Bir-birinə kömək eləmişik. İndi uşaqlar təkdülər. Bilmir ki, məktəbdə oxuyana qədər, ailə qurana qədər üzr istəyirəm. Davalışırlar, qırıla bilmir. Deyilər de ki, uşaqlar, bəl-bələ zəlzələ. Qardaşa qardaş. Danışmırlar. Aranda problem olur. Hələ ki, ailə qurdular, sonra bu bunun həsrətini çəkir, onun həsrətini çəkir. Mən bunları görmüşəm. Bəs nə oyunlar var idi o zamanlar? O vaxt, sizin dövrünüzdə uşaq oyunları nə idi? Uşaq oyunu, 5 daş oynayırdı. Sonra klas deyirdilər, onu oynayırdı çox vaxt. Sonra sanka sürürdü. Yox, oğlanlar sanka sürürdü. Biz futbol, yox. Sanka. Futbol ən çox istədikləri oyun futboldur. Rezinka. Rezinka atanlar, o dəcəl uşaqlar işidir.
oğlanların bir oyunu da vardı biraz. Ragatka. Huligansk oyunuydu. En zeli. Onu bayram vakti oynayırdılar. Yani bayram olanda Noruz bayramı ərəfəsində. Kızlar xala-xala oynayırdılar. Biz xala-xala oynayırdı. Bəli. Kukla tikirdik. Kuklaya kağızdan. Kağızdan. Adi dəftər kağızından. Demək bir dənə kukla kağızdan düzəldirdik. Elə belə adi ağac kimi belə. O kuklaya paltar giydirirdik. Özümüz çəkirdik. Cürbəcür naxışlarla, güllərlə. Məsələn o vaxtı mən belə bir ham... Qonşu qızların belə bir fikir vardı ki, bizim şüşədən paltarımız olsun. Fikirləşirdi ki, sınıq şüşələri yapışdıran parçalaşdı. İndi var. Düzdür mü? Biz onu o vaxt onu fikirləşirdik ki, bunu belə eləyik. Və bir də belə qız vardı ki, ev işinə çox həvəskardı. Toxumağa, tikməyə, sonra yemək pişirməyə. Biz bu günləri sizdən tək fizika dərsi keçmədik. Həyat dərsi keçdi. Həyat dərsi keçdi. Müxtəlif sahələrdən nələrsə bizə danışdınız, öyrətdiniz. Vəlvəliyə nə məsləhət görərsiniz? Hərdən biz onunla boğuşuruq, barışırıq, küsürük, sözümü kəsir. Vəlvələ. Hazır cavabdır, mehribandır, amma var da, arada olur. Vəlvələ biraz özünü elə aparmalıdır ki, axırda zəlzələ olmasın. Necə dedim? Yəni... Oturub sizin başında, süzü ilə gedirsə, süzü ilə daşı tərəziyə düz qoymalıdır. Yaxşı uşaqdır, doğrudan yaxşı, amma var da. Dəcəl uşaqlar var, bilirsiniz, dəcəl uşaqlar olur, küsmə, dəcəl uşaqlar olur, ancaq o dəcəlin ürəyi. Bax, mən sizin təcrübədən deyirəm, məktəbdə ki, nə qədər dəcəl uşaqlar var, 99%-i axırda yaxşı... İnsan olurlar. Yox, peşə sahibində söhbət getmirəm. İnsan olurlar. Münasibətləri yaxşı olur. Sizi ara o əla çox oxuyan uşaqlardan bizə Səyavuş kimi bir dənə çıxıb. Qalanlar oxuyublar. Ancaq bu dərəcədə, yəni Səyavuş kimi deyirlər. Ancaq dəcəl uşaqlar isə hamısı eyni cürdür. Müəllim nə var, nə yox, necəsən? Deyən aparım səni, hara istəyirsən. Bir sual vermək istəyirəm, utanıram yanma. Utanma, de. Bax, bütün indi müəllimlər, təqaüdə çıxanlar, çıxmayanlar evdə uşaqlar hazırlaşdırırlar da fizikadan. Siz hazırlaşdırırsınız? Niyə? Pulunuz çoxdur? Yox, pulum yoxdur. Pulum yoxdur. Demək, bax, mən 3 dənə uşaq hazırlaşdırdım. O vaxt fizikada Rımkeviç kitabı, məsələ kitabı. Bizim təkmilləşmədə müəllim vardı, Məmməd müəllim. Allah onu rəhmət etsin, çox yaxşı insan. Deyir, əgər şagird oradakı məsələlərin hamısını eləyirsə, minləşə məsələdir. O institutda belə girəcək. İstəyir testdən, istəyir testsiz. İndi müəllimlər nə edir? Düzgün deyir, mən üzümü tuturam, o uşaq hazırlaşdıran müəllimlər. Siz evinizdə bir az sinif açmışsınız. Uzaq başı 2 dənə uşaqla eyni vaxtda məşğul olmaq olar. Yoxsa 15 uşağı yığıb parta düzüb dərs keçir. Da nə oldu o? Orada elə böyük nəticə əldə etmək olmaz, keyfiyyət. Olmaz, o nəticə əldə edək. Nəticə onda həll edək. O uşaqların içərisində istedadlısı var. O özü gedir, müəllim onu istiqamətləndirir. O qədər mən uşaqlar tanıyıram rayonlardan, elə Bakının özündən. Özü evdə hazırlaşıb, istəyə bağlı, sevgiyə bağlı bir şeydir. Mən gəldi, atam dedi ki, niyə riyaziyyatdan 4 alırsan? Dedim, bilmirəm, ayətən, bilmirəm. Gündə 100 dənə misal aparım, qoyuram, indi rəhmətə gedib o kişi. 100 dənə misal edirəm, aparım, qoyuram qabağında, deyir ki, get. Dedim, bizə səbəb nədir? Yanına hazırlaşmağa gedirlər. Mən getməyəm. Dedi ki, gedirsən. Əşi, nə qədirdi pulu? Dedim, 50 manat. Dedi, biz də həyətimizdə kök əkirdik, alıverçilər gəlib aparırdı, kisəsi 50 manat. Olmasın bir də 50 manat. Dedim, yox, sən 50 manatı ver mənə, özüm hazırlaşıram. Mən də düzdür, mən atamdan 50 manatdan almayacağım, çünki hər işimizi görür. Yəni, hazırlaşdım, özüm getdim, yedim üstə. Mən müəllimə tanıyıram ki... Qardaşlarım da elə girilir. Elə müəllimi də tanıyıram ki, mənim evladım onun yanına illərlə başa düşməyəndə gedib, bizdən təmənnasız bir qəpik də almayıb, illərlə olub bu. Belə müəllimlərimiz də var. Nigar xanımı salamlayıram. Sizi tanıyır da ona görə. Nə olsun tanıyır? Yox, bilirsən nədən? Əsas puldur. Ürəyi, kömək eləmək. Var, bizə gözəl müəllimlər var, gözəl dərs keçirlər, evdə dərs keçir. Ancaq mən onu qəbularım. Elə bil ki, evində yiyibsən, gedirsən, qonşuda da yiyirsən. Mən elə buluşur. Sevda xanım, mən verilişimizin sonunda əslində istəyirdim şagirdlərə yox, istəyirdim deyəsiz ki, müəllimlərlə də çox işləmişsiniz.
Müəllimlərimizə nə sözünüz olardı? Sinifə girdiniz, özünüzü hiss edin ki, sinifdəsiniz, uşaqlar var qabağınızda. 30 cüt göz sizə baxır. Hər hərəkəti görürlər. Hər hərəkəti, deyimi, danışığı, bayırda bir cür danışıb, çöldə bir cür danışıb, içəridə bir cür danışıb. Yəni, bayaq dedim mən, 200-lük eləmək lazımdır. Əgər sən bu sənəti seçmirsənsə, müəllim sənətini, o sənətə sadiq qalmalısan, pulu oldu, olmadı, hörmət elədilər, eləmədilər, sən dərsi keçməlisən. Allah baxır göydən. O sənin üçün yetirəcək onu. Əgər sən nainsaflıq eləyəsən və sinifdə ayrı seçkili salmayasan. Var ayrı seçkili salanlar var, da var, imkansız uşaq var, dərs oxuya bilməyən var. Ona da elə bir iş tapışır ki, nəinki dərs vaxtı. Elə bir şey, məsələn, mən şəxsən məktəbdə oxuyanda fizika müəllimi cavan adamdı, institutu təzə qurtarmışdı. Laboratoriya axtiyarını vermişdi mənə. Yəni, inanmışdı. Yəni, uşağa inanmasın. Uşaqlara nələr söyrədirdiniz? Uşaqlar ondan bir gün zövdəmdir. Girdim mən fizika dərsinə, təzə məktəbdə hər cür abadanlıq vardı. Elektrik bəhsini onları bir günlə izah elədim. Hələ o cür də qalıb yadım. Mən bilirəm ki, müəllim o şeyləri onları göstərməyəcək. Yəni, müəllim obyektiv olmalıdır. Uşağı sevməlidir. Uşağın valideynini hörmət eləməlidir. Valideynini hörmət eləməlidir. Və onun qayğısını çəkməlidir. Bir, həmin günü, o sinifə mən girirdim sinifə. Baxıram uşağın gözünə, nə var? Bayra getmək istəyir. Nəsə, bir sözü var. Hey, gəldim, həllim. Dərsdən sonra gəlməyəmiz. Hə, gəl. Uşaqdan qaçmamalısın. Öz evladı əgər o cür yanaşmasa, o evladın da onların gününə düşəcək. Qayğı, diqqət, sevgi, məhəbbət, lazımdır. Bilik vermək. Bilik və onun içində bilik gecik. Uşaq ki, müəllimi görəndə ki, ağzı getdi qulağının dibinə, bilgi nə ki, o müəllim yaxşı müəllimdir. Mənə çox tanışdılar, çünki mənim də balaca şagirdlərim, tələbələrim olur və onlardan o sevgini görürəm. Bir şey deyəcəm sizə, yalnız bir şey. Sizdə bütün insani keyfiyyətlər yüksək dərəcədədir. Deməyəcəm ki, belə olun, elə olun. Bircə onu deyəcəm ki, çox yaşayın. Çox yaşayın. Mən də yaşamaq istəyirəm. Mən də çox yaşamaq istəyirəm. Heç vaxt xəstələnməyin. Çalışıram ki, özümə baxım. Yəni, ürəyim nə istəyir, ona eləyim. Onda mən rahat oluram. Mən sizə deyirəm ki, çox yaşayın. Çox yaşasaz, bunların hamısı içində olacaq. Dünyanı gezmək istəyirəm. Gezək bir yerdə. Gezək də. Mən də bunu çox sevirəm. İmkan daxilində gəzməyə çalışıram, amma həmişə alınmır. Və bizim dostlarımız var. Bəli. Gülbazar. Toptan satış və pərakəndə. Gülbazara buradan təşəkkürümüzü bildiririk. Çünki bugünkü qonağımız üçün məxsusi olar gözəl gül çəyəngi göndəriblər. Təşəkkürlər Gülbazar. Sədaq xanım, bax bu gül çəyəngi sizindir. Gətirin. Mənəm xanım, zəhmət olmaz təqdim edin. Çox sağ olun, çox sağ olun. Çox sağ olsunlar. Bax, sizə layiq bir gül dəstəsidir. Siz bundan da gözəllərinə layiqsiniz, Sevda xanım. Mən gülü təqdim edirəm. Sən də bizim Instagram səhifəmizi... Əziz dostlar, buyurun. Əgər siz bizi daima izləmək istəyirsinizsə, onda Cəmanə Uşağı Instagram səhifəmiz var. Məryəm Əlibəliyin də Instagram səhifəsi var, orada daxil ola bilərsiniz. Və təbii ki, YouTube kanalımız var. Orada daxil olursunuz, düz deyirəm, Məryəm xanım? Bəli. YouTube kanalına daxil olursunuz, Məryəm Əlibəli, Cəmanə Uşağı və biz oradayıq. Cəmanə Uşağının bütün nömrələrinə, bütün verilişlərinə orada baxa bilərsiniz. Nəyisə qaçırmışsınızsa. Bu verişə baxın, çox zövq qalacaqsınız. Sağ olun, görüşürüz. Sağ olun, görüşürüz.